Xaçmazan ön sərəğli kənd ərazisində yerləşən gölün ətrafında Azfirş MMC tərəfindən balçılıq fəaliyyəti ilə məşğul olmaq üçün asarlanması, kənd sakinlərinin əraziyə buraxılmasının qalağan edilməsi və ərazidən pis qoxun gəlməsinə yerli sakinlərincin ciddi narazılığına səbəb olmasına dair kütləvi informasiya vasitələrində yayımlanmış vizu reportaaj və digər materiallar Baş Prokurorluq tərəfindən nəzarətə götürülməklə fakt üzrə araşdırma aparılması, Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsinə təhvil verilir. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, aparılmış araşdırmalarla Azfirş ƏMMC-nin balçılıq fəaliyyəti ilə məşğul olmaq üçün lisen Səraikli kəndləri arasında icarə müqaviləsində nəzərə alındığından dəfələrlə artıq torpaq sayısını qanunla müəyyən edilmiş mülkiyyət istifadə və ya icarə hüququ olmadan özbaşına zəbt edərək hasarlamasına, bununla da cəmiyyətin vəzifəli şəxslərinin xidməti vəzifələrinin icrası ilə əlaqədar qanunsuz üstünlük əldə etmə məqsədi ilə qulluq səlahiyyətlərindən qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə etməklə dövlətin və cəmiyyətin qanunla qorunan mənafeyillərinə mühüm zərər vurmasına əsaslı şübhələr müəyyən edilib. Yoxlama zamanı toplanmış materiallarda torpaq üzərində mülkiyyət, istifadə və ya icarə hüququnu pozma və, və vəzifə səlahiyyətlərind ənim öyün olduğundan faktə görə Asif Şəmənçenin vəsifəli şəxsəli barədə Azərbaycan Respublikası cinayət məsələsinin 1088.1 və 308.1-ci maddələri ilə cinayətçi başlanaraq istintaqın aparılması üçün başprokurorluğun istintaq idarəsinə əhval edir. İstintağın gedişatı barədə ictimaiyyətə məlumatlandırılması təmin ediləcək.